Sosial şəbəkələrdə Samux rayonu Çobanabadlı kənd sakini olan 6-cı sinif şagirdi Arzu Qədimovun maraqlı fotosu yayılıb. Belə ki, sentyabrın 24-ü çəkilən şəkildə məktəblinin qoyunları otararkən dərslərini də oxumağı unutmadığı görünür. Məktəblinin keçən il Lütfizadə adına Məntiq Olimpiadasında rayon birincisi olduğu da qeyd edilib. Məsələ ilə bağlı Elm və Təhsil Nazirliyinə sorğu ünvanladıq. Gəncə-Daşkəsən Regional Təhsil İdarəsindən müraciətimizə cavab olaraq bildirildi ki, sözü gedən foto Ar Arzu Gülün həyatında anası tərəfindən çəkilib. 11 yaşlı Qədimov Arzu Azərovlu 23 yanvar 2012-ci ildə Samux rayon Çobanabadlı kəndində anadan olub. Hazırda Samux rayon Çobanabadlı kənd Həsən bəy Zərdəbi adına tam orta məktəbin 6-cı sinif şagirdidir. Məktəbdə oxuduğu müddətdə əla qiymətlər alan şagirdimiz keçən il Lütfizadə adına Məntiq Olimpiadasında Samux rayon mərhələsini uğurla keçmişdi. Arzunun ən böyük arzusu müəllimləri kimi savadlı vətəndaş olmaqdı